dediniz kimi də 2020-ci ildə Azərbaycan da idmançılardan ümumiyyətlə 1087 test nümunəsi götürülüb. Bunlardan 1012-si milli test proqram çərçivəsində, 75-i isə beynəlxalq sifariş əsasında olub. Bunu Milli antidoping agentliyinin direktoru Şəfəq Hüseynli cari ilin nəticələrinə əsaslanmış video konfransda deyib. Boks idman növündə 4, ağır atletika, judo, tekvando və karate idman növlərində 3, velosiped və güreş idman növlərində 2, futbol, sambo, atletika və para judo idman növlərinin hər birində isə bir qayda pozuntusu qeyd alınıb. 2020-ci il ərzində Olimpiya'da 24 antidoping qayda pozuntusu işi üzrə araşdırma aparılıb. Bunlardan 17-si analitik, 7-si isə qeyri-analitik araşdırmalar üzrədir. Yəni 17 antidoping qayda pozuntusu sırf laboratoriya şəraitində test nümunələrində qadağan edilmiş maddələrin aşkarlanması ilə törənilib. 7-si isə AMA-nın təhqiqatları nəticəsində aşkarlanmış qeyri-analitik qayda pozuntularıdır. Məsələn, məkan məlumatının bildirilməməsi, test verməkdən imtina, digər şəxsə qadağan edilmiş maddə tətbiq etmə və s. kimi hallarda bağlıdır. Burada həmin antidoping qayda pozuntularının qadağan edilmiş maddələr üzrə təsnifatı da göstərilib. Bu il qeydə alınmış 24 antidoping qayda pozuntusu üzrə işlərdən 11-i ilə bağlı artıq qərar qüvvəyə minib, 1300 13 iş isə icradtadır. Agentin direktoru Şəfiq Hüseynli bildirib ki, yeni antidoping qaydaları hazırlanıb və 21 dekabr 2020-ci il tarixində təsdiq edilib. Antidoping qaydalarına 3 yeni anlayış daxil edilib. Bunlar milli səviyyəli idmançı, prioritet hesab edilən idman növləri, milli əhəmiyyətli yarış anlayışlarıdır. Bunlara əlavə yeni test qrupu yaradılıb. Yeni öhdəliklər isə federasiyalar və idmançılarla bağlıdır. Belə ki, idmançılar idmana tərk etmək yaxud idmana qayıtmaq barədə qərar qəbul etdikdə bu barədə amadanı rəsmi şəkildə məlumatlandırmalıdır. Federasiyalar isə üzvlükdən çıxarılan yaxud üzvlüyə qəbul edilən idmançılar, yarışlar və təlim məş toplantılarının vaxtı ilə bağlı əvvəlcədən nəzərdə tutulan müddətdə Amadaya məlumat verməli idi. Bu öhdəliyin pozulması isə sanksiya ilə nəticələnə bilər. Əgər 12 ay ərzində bir federasiyanın üzvləri tərəfindən milli səviyyədə 6-dan çox yaxud beynəlxalq səviyyədə 3-dən çox antidoping qayda pozuntusu törədilərsə, həmin federasiya 1 ilədək diskvalifikasiya edilə bilər.